Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabiliyində Sosial Xidmətlər Agentliyinin müharibədən zərər çəkən vətəndaşlar üçün onlayn psixoloji dəstək xətti fəaliyyətə başlayıb. Agentliyin psixoloq və psixiatrları tərəfindən göstəriləcək yardım onlayn və telefon zəngləri vasitəsilə həyata keçiriləcək. Müharibədən zərər çəkən şəxslər agentliyin 050 406 75 85 nömrəsinə zəng etməklə müraciət edə bilərlər. Telefon nömrəsinə zəng edən vətəndaş ona göstəriləcək psixoloji dəstəyin formasını özü seçəcək. Yəni bu video görüntü olsun, telefon danışığı olsun və s. Vətəndaşın müraciəti qeyd alınandan sonra məhz mütəxəssislərimizdən ibarət qrup həmin məsələyə dərhal reaksiya verərək psixoloji yardıma başlayacaq və vətəndaşla əlaqə yaradılacaq. Psixoloji dəstək xətti məhz möhtəşəm qələbəmizlə başlayacaq vətən müharibəsinin iştirakçıları olan hərbçilər, onların yaxınları, şəhid ailələr və eləcə də düşmənin terror hücumları nəticəsində yaxınları həlak olan dərin sarsıntı keçirən insanlara fasiləsiz və sürətli psixoloji xidməti təmin edəcək. Bu saatlıq bu qədər.